Azərenerji Açıq Səhmdar Cəmiyyətinin sədri Babar Zayev bildirdi ki, Abşeron regional elektrik şəbəkəsinin inzibati binası yenidən qurulub. Şəbəkənin köhnə inzibati binası genişləndirilərək, əsaslı təmir olunub heyətin fasiləsiz iş rejimində çalışması üçün zəruri şərait yaradılıb. Bununla yanaşı, Azərenerji Açıq Səhmdar Cəmiyyətinin xüsusi təyinatlı maşın mexanizmləri üçün nəqliyyat sahəsi və onlara təmir xidməti göstərəcək sahələr yaradılıb. Müxtəlif reliflərdə ağır şəraitdə işləyə biləcək xüsusi təyinatlı maşınlar alınıb. Ərazidə transformatorların təmiri sahəsi də qurulub. İndi bu yarım stansiya müasir avtomatika sistemləri ilə təchiz edilərək tam yenidən qurulub. 110-35-6 kV-luq Binəqədi yarım stansiyasında aparılan yenidən qurma işləri çərçivəsində yeni avadanlıqla komplektləşdirilmiş müasir mikroprosesor tipli rəqəmsal idarə etmə, mühafizə və avtomatika sistemləri ilə təchiz olunmuş yeni idarə etmə mərkəzi tikilib və yerli mikro skada sistemi qurularaq yarım stansiyanın idarə olunması tam rəqəmsallaşdırılıb. 110 kV-luq açıq paylayıcı qurğuda yenidən qurma işləri aparılaraq 63 MVA gücündə 4 ədəd transformator yenilənib. 110, 35 və 6 kV-luq daxili hava xətlərinin çıxışı kabel xətləri vasitəsilə əvəz edilib. Prezident İlham Əliyevə işğaldan azad edilən Suqovşan qəsəbəsində yenidən qurulması tam başa çatan, ümumi gücü 7,8 MW olan Suqovşan 1 və Suqovşan 2 kiçik su elektrik stansiyalarında görülən işlər barədə də məlumat verildi. Qeyd edək ki, Binəqədi yarım stansiyasının yenidən qurulması həm də ona görə əhəmiyyətlidir ki, o paytaxtın Binəqədi, Nərimanov, Nəsimi rayonlarının dayanıqlı elektrik təchizatının təmin olunmasında mühüm rol oynayır.